etmez bunu. Aliyev özünden ve rejiminden korkur. Başa düşün. Bütün bu baş verenler, tahribatlar, ölüm hadiseleri bilavasitə bu rejimle bağlıdır. Türkiye ordusunun Azerbaycan'a gelmesinin karşısını alan Aliyev hakimiyyətidir. Bunu Kanal 13'ə müsahibəsində Haqq Ədalət Partiyasının sədr muavini Polkovnik İsa Sadıkov deyib. Sədr muavini onu da əlavə edib ki, onlar partiya olarak dəfələrlə Azərbaycan hakimiyyətinə müraciət edərək Rusiya təhdidinə qarşı birləşməyə hazır olduqlarını bəyan ediblər. Doğan verdiyi vədlərdən sözlərindən geri çəkilmir. Bunu hətta Putin də qeyd edir. Erdoğan buradan qayıdaraq Şuşa bəyənnaməsindən sonra elan etdi ki, Azərbaycan ərazisində bazalar yaradılacaq. Bu elə belə boş söhbət deyil idi. Bu deməkdir ki, Azərbaycan seçim qarşısındasan. İstəyirsənsə biz gələk orada yerləşək və bu təhlükələrin qarşısını alaq. Aliyev etməz bunu. Aliyev özündən və rejimindən qorxur. Başa düşün, bütün bu baş verənlər, təxribatlar, ölüm hadisələri bilavasitə bu rejimlə bağlıdır. Bu baş verənlər, bu itkilərimiz, yaralananlarımız, əsir düşənlər rejimin, Aliyevin qurbanlarıdır. Onu biləsin. Və bu 18 ildə baş verən o hadisələrdir, itkilərimizdir. Aliyev rejiminin qurbanlarıdır. 18 ildir də. Getsin, çəkilsin kənara. Qorxur, biz demişik, təklif etmişik. Gəlin, hamımız birlikdə səni qoruyaq. Birlikdə Ruslara müqavimət göstərək. Birlikdə bu problemləri həll edək. Haqq Ədalət Partiyası Əli İnsanov dəfələrlə belə təşkilatlara çıxış etmiş. Yaxşı, o yox, bu yox. Daha seçimi seçim etməlidir. Edə bilmirsə getsin. Amma Türkiyə öz başına gəlib bura soxula bilməz. Başa düşün, türklərin bura gəlişinin qarşısını alan Aliyevdir. Aliyev rejimidir. Necə oldu ki, Türkiyə gedir, Afganistana gedir. Orta Asiya ölkələri ilə birlikdə kontingent ordu yaradır. Azərbaycanda niyə edə bilmir? Azərbaycanda edə bilməz. Nəzərə alaraq ki, strateji baxımdan Azərbaycan çox əhəmiyyətli bir bölgədir, regiondur. Və o təhlükələr ki, biz deyirik, indi bax, bir saat ərzində danışırıq, o ancaq Azərbaycan üzərində deyil o təhlükələr. Bu ilk öncə Türkiyə qarşıdır. O bazalar, Rusların yeni geri qayıdışı, möhkəmlənməsi, silahlanması, erməniləri silahlandırmaqdan söhbət getmir. Onlar özlərini gücləndirir bölgədə Türkiyə qarşı.